Salam, hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Bugün Xırdalanda belə bir iki otaqdan ibarət mənzilimiz satışa çıxıb. Mənzil yerləşir Xırdalanda, Uğur Marketin yaxınlığında. Maşun evin qarşısından keçir. Məktəblər baxçı yaxın ərazi yerləşir. Hal-hazırda mənzilin dəhlizindəyik. Bura mənzilimizin dəhlizidir. Dəhlizdən sağda belə bir qonaq otağı yerləşir. Gördüyünüz kimi gözəl sövrə təmir olunub. Yaşayışa tam hazır vəziyyətlərdir. Yəni qazı, suyu, ışığı, kupsası. Burada yerləşir mənzil ikinci otağı. Deməli mənzil 47 kvadratdır, qiyməti 43 min manat. 47 kvadrat, qiyməti 43 min manat. Burada yerləşir mənzilin eyvanı. Mənzil yerləşir 4 mərtəbəli binanın 4-cü mərtəbəsində. Burada yerləşir evin mətbəxi. Burada evin mətbəxidir. Yaşayışa tam hazır vəziyyətdədir. Burada yerləşir mənzilimizin sanitar qoşağı. Satışda başqa evlərimiz də var münasib qiymətlərə. Sən gedib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmanı unutmayın. Hələlik bu qədər.